Salam əziz dostlar, mən sizi Azərbaycanın ən qədim tarixi abidələrindən biri olan Atəşkəsdən salamlayıram. Əziz dostlar, yeri gəlmişkən sizi Atəşkəs tarixi və memarlıq qoruğunda fəaliyyət göstərən Art Center ilə tanış etmək istəyirəm. Mərkəzin rəhbəri Aytən Həsənova. Salam, xoş gəlmişsiniz bizim mərkəzimizə. Bizim mərkəzimizin əsas fəaliyyəti yerli sənətkarlarımızın əl işlərinə, həm yerli əhaliyə, həm ölkəmizə gələn turistlərə çatdırmaq, el sənətimizi yaşatmaq və əlbəttə ki, nümayiş etdirməkdir əsas məqsədimiz. Bir çox sənətkarlarla işləyirik, sənətkarlarımız demək olar ki, Azərbaycanın müxtəlif bölgələrindəndir. Buna misal olaraq Şəkini, Lahıcı, Baskalı, Sumqayıt, Bakı misal göstərə bilərəm. Ən əsas əl işlərimiz keramikadan, taxta üzərində oyma işləri, zərgərlik, gümüş məhsulları. Bir çox əl işləri, dekorativ tətbiqə sənətə aid olan əl işləri nümayiş olunur bizim mərkəzimizdə. Tələbələrimiz var, tələbələrimiz əl işlərinin satışını bu mərkəzdə həyata keçirdirlər.
qonaqlarımız çox olur, turistlər xarici ölkələrdən gəlirlər və əlbəttə ki, ən çox Azərbaycana məxsus olan yerli, məhz yerli istehsalına maraqlanırlar, yerli sənətkarların əl işlərinə maraqlanırlar, ən çox satışa çıxartdığımız demək olar ki, onların əl işləri. Yəni, milli suvenirlərə üstünlük verilir buna var. Bəli, demək olar ki, milli suvenirlər üstünlük verilir. Hə, çox gözəl.
Məbədlə bağlı səyahətçilərin yazdığı qeydiyyatlara əsasən bizim elmi işçilər buranın müxtəlif sirlərini açıblar və açmalıdırlar. Və təbii ki, yenə də bu məbədlə bağlı bəzi sirlər qalmaqdadır. Bu istiqamətdə bizim məbəddə elmi təhqiqatlar, tarixi araşdırmalar aparılır ilmişlər tərəfindən. Və inşallah müdvarıq ki, gələcəkdə daha maraqlı, daha dolğun məlumatlarla biz sizi məlumatlandıraq.
Əziz tamaşaçılar, bugünkü Atəşkəh məbədi haqqında verilişimiz sona çatdı. Gələn görüşlərə dək.